Birinci Allah'ın emridir. Yani Kur'an'ımızda yazılıb ki, bu belə olmalıdır. Yani kadın hicabda gəzməlidir, örtülü gəzməlidir. Mənə gəlir ki, bunu Allah Taala kadınları qorumaq xatirində, yani yad naməhram insanlardan qorumaq üçün əmr etmişdir. Mən də belə hesab edirəm, yani bu fikirlə tam razıyam ki, tam razı olmalıyam ki, çünki hər bir kadın öz məhrəm kişisinə, yəni həyat yoldaşına aiddir, onun gözəlliyini ondan başqa heç kim görməməlidir.